gelir ve elave malumat için Halikarnas'ın sosyal şebekelerde ünvanlarına müracaat edin. Bizim şovumuzun değerli dostu var. Şovumuzda iştirakçı olarak hele ki görünmeyen ama ümit varım ki o da vakt gelecek ve bizim şovumuzda iştirakçı olacak. Azerbaycan'ın emektar artisti, dostumuz, ifaçı, çok istedadlı Akşın Abdullayev bizimle beraberdi bu gece. Aksın. Teşekkür ederim. Hem gelişine göre. Teşekkür ederim. Her zaman bizim dostumuz Akşın davetimizi kabulleyip şovumuzu ben zero izledim. Çok sağ olun. Ben o kadar sevindim. Hakikaten sizin Azerbaycan Respublikası'nın halk artısı adını almak münasebetiyle. İlk defa belki de görenlerden birinciler ben idim. Çünkü biraz önce yok idi saytta.
təqribən elə bir az sonra girdim və sizin adınızı oxudum. Həmən yığdım, amma sizə düşə bilmədim. Bu günləri bax yerinə düşdü. Təbrik edirəm. Gəlişinizlə həmişə təbrik etməyiniz eşq olsun. Təşəkkür edirəm. Hər birimizin uğuru Azərbaycan xalqının uğurudur. Bax elə bax sizin bu gözəlliyiniz, bax bu maşın şounun da uğuru bütün Azərbaycanla bərabərdir. Təşəkkür edirəm. Çox sağ olun. Axşam bizim gözəl ifaçılar sırası bilirsiniz ki, axşam həm opera ifaçısı da həm gözəl ifası var. Mən əlbəttə indiyənə qədər opera ifaçısı olmayıb maşın şounun iştirakçısı. Bəlkə də qismət oldu və böyük məmniyyətlə sizə dəvət etdi. Böyük məmniyyətlə, həqiqətən. Kim istəməz ki? Kim istəməz ki? Alqışlarınızla. Sağ olun dostlar. Təşəkkürlər. Bizim qonağımız, əziz dostumuz bərabərdir. Əziz dostlar, xatırladıram ki, indi bizim...